Hər vaxtınız xeyir olsun. Lider Nefrində zəfər vaxtıdır. İşğal faktının aradan qaldırılması ilə Azərbaycan iqtisadiyyatı daha da inkişaf edəcək. Düşmən işğalından azad olunan kəndlərimiz ağıllı kəndlər, şəhərlərimiz isə ağıllı şəhərlərə çevriləcək. Azərbaycan dövlətinin bərpa prosesi ilə bağlı artıq konsepsiyası da aydındır. Bölgə yaşıl zona çevriləcək. Müasir günəş, su, külək stansiyaları vasitəsilə alternativ enerji potensialı realizə olunacaq. Təkcə Laçın rayonunda dağıdılmış 5, Kəlbəcər rayonunda isə 12 su elektrik stansiyası yenidən quruləcək. Beləliklə, işğaldan azad olunan ərazilərimizə yeni nəfəs veriləcək. Bəli, elə bugünkü buraxılışımızda biz torpaqlarımızın bərpası prosesindən danışacaq. Qonağımız isə 120 saylı Cəbrail Qubadlı Seçki Dairəsinin millət vəkili Ceyhun Məmmədovdur. Ceyhun müəllim, xoş gördük, siz xoş gəlmişsiniz. Xoş gördük. Cəmil Əmim, öncə qeyd etdiyimiz kimi bundan başlayaq. Dövlət başçısının işğaldan azad olunan ərazilərə səfəri və səfər çərçivəsində dövlət başçımız bir sıra mesajlar da verdi. Buyurun. Bəli, bu artıq cənab prezidentin birinci səfəri deyil. Bilirik ki, bundan da əvvəl səfərlər olmuşdu. Və bu səfərlərin böyük əhəmiyyəti var. Bu səfərlərdə həm də mesajlar var. Cənab prezident özü birbaşa prosesə nəzarət edir, özü bölgəyə səfər edir. Orada icra olunan layihələrlə tanış olur, müvafiq tapşırıq və göstərişlərini verir. Eyni zamanda bu səfərlərdə qeyd etdiyimiz kimi mesajlar var. Bu mesajların bir hissəsi Ermənistana yönəlibdir. Bu ondan ibarətdir ki, Ermənistandakı revanşist qüvvələr son baş verənlərdən nəticə çıxartmalıdırlar. Əgər nəticə çıxartmasalar, Azərbaycanın yenidən dəmir yumruğu ilə üz-üzə qalacaqlar. Çünki biz görürük ki, Ermənistanda bugün də populist, revanşist bəyanatlar var. Həmişə olduğu kimi yenə də Qarabağ kartından istifadə etmək, bununla da xalqın rəğbətini qazanmaq cəhdləri var. İndi Koçaryanın bu istiqamətdə gördüyü biz işləri izləyirik. Və ona görə bir daha Ermənistan cəmiyyətinə ciddi xəbərdarlıq olundu. Eyni zamanda onların havadarlarına da bu bildirildi ki, Azərbaycan xırda təxribat olsa belə onun qarşısını qəti şəkildə alacaq. Digər bir məsələ, Azərbaycan burada mesaj verdi ki, qısa müddətdə bu yerləri bərpa və təmir edəcək. Burada dünyanın ən müasir, ən ağıllı şəhərləri və kəndləri salınacaq. Biz baxaq, razılaşmanın imzalanmasından cəmi 3 ay keçib, əksəriyyət düşünürdü ki, bu proses bir müddət çəkəcək, 1 il, bəlkə də daha çox. Ancaq cənab prezidentin bu təşəbbüsü adımları göstərdi ki, xeyr, Azərbaycan bu prosesə tam hazırdır və Azərbaycan artıq burada bir sıra müəssisələri işə saldı. Yəni, Güləbirtdə işıq elektrik stansiyasının, su elektrik stansiyasının, qoruğun bərpası, balıqların suya bıraxılması, ağacların əkilməsi və bu bir mesaj idi ki, İşlər sürətdə aparacaq. Əlbəttə, bəli. Füzulidə hazırda o aeroportun salınacağı ərazilər demək olar ki, minadan tam təmizlənib. Yəni, burada biz çox məsələləri deyə bilərik. Füzulidə hava limanının tez bir zamanda inşası, Şuşa yolun çəkilməsi, işığın orada təmin olunması, su xətlərinin çəkilməsi. Proses çox sürətlə gedir və Azərbaycan yaxın günlərdə digər layihələrin də işə salınması istiqamətində fəaliyyətə başlayacaq. Konkret planlar var, müəssisələr var. İndi biz bir səfər əsnasında bir neçə rayonda bir neçə layihənin artıq icrasına başlanıldığını gördük. Cəbrəlin özündə Sultanlı kəndində, kəndin özündə əkin sahəsidir. İndi bu balıqçılıq və digər demək məsələlər artıq Füzulidən, yəni Horadizdən başlayaraq dəmir yolunun çəkilməsidir. Burada da çıxışında cənab prezident çox ciddi mesajlar verdi ki, burada söhbət qlobal layihələrdən gedir, iqtisadi layihələrdən gedir. Burada Orta Asiya Respublikaları ilə Türkiyənin əlaqələrinin qurulması, ən mühüm məsələlərdən birə Naxçıvanın blokadadan çıxarılması. Bugün bizim Naxçıvandakı... Elə bu məqamda istəyirəm, aydınlıq gətirəm. Bilirsiniz, erməni tərəfi də əslində bundan yararlana bilər. Dövlət başçısı da orada dəmir yolu xəttinin bərpası ilə bağlı çıxış etdi. Gəlin o çıxışa baxağın, daha sonra söhbətimiz davam etdirək. Azərbaycan Naxçıvanla Türkiyə ilə birləşir. Eyni zamanda Rusiyadan Ermənistana dəmir yolu xətti açıla bilər. Bu xətt yalnız Azərbaycan ərazisindən keçə bilər. Eyni zamanda
Rusya ile İran arasında Nakhçıvan arazisi ile demiryolu bağlantısı olacak. İran ile Ermenistan arasında demiryolu bağlantısı olacak. Türkiye ile Rusya arasında demiryolu bağlantısı olacak. Yani bütün bölge ülkeleri bundan ancak hayır görecekler. Onu da bildirmeliyim ki Bakı-Tbilisi-Kars demiryolunun istismara verilmesi neticesinde artık Rusya ile Türkiye arasında bu demiryoldan istifade ederek yükler taşımaya başlamıştır. Görün ne kadar büyük bir uzak görenlik göstermiştik. Büyük irade göstermişti. Ele mesajlar çok ciddi mesajlardı. Ermenistan cemiyetine de unvanlanıbdı. Bilirsiniz, bu Ermenistan'ın son şanslarından biridir. Yani bu hem de Rusya tarafından Ermenistan'ın bir xilasıdır. Ermenistan iqtisadiyyatı çöküb, ordusu darmadağındır, borc içindədir. Ermenistan 80 milyonluq Türkiyə, 10 milyonluq Azərbaycan, bir tərəfdə İranda yaşayan Azərbaycanlar, Gürcüstanda yaşayan, yəni bu regionda Ermənistanın əməkdaşlıqdan başqa yolu yoxdur. Və bu Ermənistan üçün növbəti bir şansdır ki, inkişaf etmək istəyirsə bu prosesə qoşulsun. Yəni biz zamanında bir sıra layihələri baxmayaraq ki, Ermənistandan keçməklə bizə daha sərfəli idi, Ermənistan o zaman Azərbaycanla düşmənçilik etdiyinə görə biz bu layihələri Gürcüstan ərazisində həyata keçirdik. Və indi isə yeni imkanlar yaranır. Rusiyanın özü də bu layihələrdə çox maraqlıdır. Bu münaqişənin tənzimlənməsində Rusiyanın çox ciddi iqtisadi maraqları var. Yəni burada Ermənistanın cənab prezident qeyd etdi, Rusiya ilə yük daşımaları bugün Ermənistan blokada halındadır. Bu nəqliyyat vasitəsi ilə yük daşınacaq insanlar gedəcək, həm Türkiyə ilə əlaqə, həm İranla əlaqə və bütün bunlar hamısı Ermənistan iqtisadiyyatına da çox ciddi bir təsir göstərəcək və onun özü də bu yaranmış çətin vəziyyətdən xilas ola bilər və bunu artıq cənab prezident bir neçə dəfə də vurğulayır. Ermənistan qoşulsa da, indi biz bilirik ki, zaman-zaman müxtəlif fikirlər bildirirlər, bu proses gedir. Və bu sırf Ermənistanın iradəsindən asılı bir məsələ də deyil. İndi onlar bilirsiniz ki, bəyanat verdilər. Burada Rusiya faktoru var. Rusiya özü maraqlıdır ki, bu layihə, kommunikasiya xətləri, dəmir yolu xətti bugün ümumiyyətlə dünyada ən sərfəli, uyğun daşıma, yük daşıma və dəmir yolu vasitəsinə həyata keçirilir. Yəni buradan biz Naxçıvana öz vətəndaşlarımızı aparıb gətirə biləcəyik, yük daşıya biləcəyik. Eyni zamanda Rusiya da Ermənistanla əlaqələrini bərpa edir. Artıq burada İranın da qoşulması məsələsi. Bu, gələcəkdə bölgədə sülhün və təhlükəsizliyin təmin olunmasına yönəlmiş bir addımdır. Amma görünən odur ki, biz təəssüf izlə müşahidə edirik ki, yəni bu xəstə təxəyyül, təfəkkür, zəhərli ideologiya Ermənistanı gerçəklikləri görməkdən məhrum edir. Ancaq qeyd etdiyim kimi bu təkcə Ermənistandan asılı deyil. Ümumiyyətlə Ermənistandakı dəmir yolu xətlərini Rusiya idarə edir. Onun birbaşa nəzarətindədir. Və burada Rusiya, Azərbaycan, Ermənistan bir yerdədir. Vasitəçi Rusiyadır və Türkiyənin də marağı var, İranın da marağı var. Ona görə biz inanırıq ki, bu proses sona kimi uğurla gedəcək. Yəni tək burada Azərbaycan və Ermənistan belə deyək ki, karlı çıxmayacaq. Eyni zamanda region dövlətləri də bundan yararlana bilər. Cəmiyyəm, necə düşünürsünüz? Ermənistan daxilindəki bəlkə radikal qüvvələr buna imkan vermir. Ermənistan daxilində mən sizə bir məsələ... Artıq parçalanma da var Ermənistan hakimiyyətində. Yəni mən sizə bir məsələni deyim ki, burada nədir məsələ? Təəssüf ki, Ermənistan uzun illərdir bu yalancı təbliğat aparır. Yəni siz təsəvvür edin, uşaq dünyaya gələndən bağça, orta məktəb, ali məktəb, hər yerdə Türk-Azərbaycan düşmənçiliyi təbliğ edilir. Yəni bugün Ermənistan... Öz yalanlarına inanıblar. Bəli, yəni uydurublar, inanıblar, bu bir. İkinci də bu düşmənçilik Ermənistana xaricdən pul gətirmək üçün, diasporanın maliyyəsini cəlb etmək üçün istifadə olunan ən uğurlu vasitələrdən biridir. Azərbaycanla müharibə aparırıq, Türkiyə bizi sıxışdırır, oradan pul gəlir. Üçüncü məsələ isə Ermənistanda hakimiyyətə gələn bütün siyasi liderlər Qarabağ kartından məharətlə istifadə etməyə çalışırlar. Bugün biz baxaq, Koçaryan da
bu istiqamətdə çalışır və ordu quracağıq, indi ermənilər bəyən müasir hansı pulla, hansı büdcə ilə. Bu sadəcə yenidən hakimiyyətə gəlmək üçün bir belə populist çıxışlardır. Mən inanmıram ki, ümumiyyətlə müşahidə edirəm, bu mümkünsüz görsənir. Əslində bugün bu reallığı mən düşünürəm ki, müəyyən mənada hazır ki, Paşinyan özü anlayır və Ermənistan cəmiyyətini buna hazırlayır. Yəni, Ermənistanın bu məsələdən başqa çıxış yolu yoxdur. Ermənistan bu formada davam edərsə, ümumiyyətlə Ermənistan adlı dövlətin taliyyə sual altında olacaq. Çünki burada necə yaşayacaq? Sən necə, biz hansı dövrdə yaşayırıq ki, sən bütün qonşularınla düşmənsən, bütün qonşularına qarşı ərazi iddiyən var, bu nə vaxta kimi davam edəcək? Ermənistan bu müddətdə, 30 ilə yaxın müddətdə ancaq geriliyibdir. Amma Ermənistan düzgün siyasət həyata keçirsəkdir, bugün o layihələrin bir hissəsi Ermənistan ərazisindən keçsəkdir, bölgədə sülh və əmin-amanlıq təmin olunsaydı, bundan istifadə edən ölkələrdən də biri Ermənistan olardı. Ən azından iqtisadi vəziyyəti normal ola bilərdi. Əlbəttə ki, yəni bugün Ermənistan, hələ mən deyərdim ki, o eyforiya adadlar olurlar. Yəni onlar prosesi tam dərk etməyiblər. Sən müharibədə müxtəlif rəqəmlər deyilir. 10 mindən yuxarı səslə. Ümumilikdə həm yaralı ölən 30 mində deyilir. Ermənistandan bugün əhali qaçır, müharibədən sonra daha çox qaçacaq. Yəni, Ermənistan hansı pulla, hansı addımlarla bu işi görə biləcək mümkün deyil. Ona görə burada Ermənistan özü də anlamalıdır və o mesajlar Ermənistan cəmiyyəti neydi ki, siz bu yalancı siyasi liderlərə, sizi uçuruma aparanlara inanmayın. Siz həqiqətləri görməlisiniz ki, sizin başqa yolunuz yoxdur. Siz müharibə edə bilməyəcəksiniz. Buna nə iqtisadi gücünüz var, nə pulunuz var. Diasporanın göndərdiyi pul bu işə heç bir böyük bir təkan verə bilməz. Ona görə ağılla oturub, düşünüb, ölkənin maraqlarını təmin etmək lazımdır. Yəni, burada Azərbaycan bəli qazanır, Türkiyə, Rusiya, İran qazanır, amma Ermənistanın da qazanmaq şansı var. Amma bunu istəməsə, itirən yenə də Ermənistan özü olacaq. Cəmiyyəm, amma düşünürəm ki, Ermənistan anlayırdı ki, nə zamansa bu torpaqları əsl sahibinə qaytarmaq lazımdır. Çünki siz fikir verirsinizmi, kadrlarda da, dövlət başçısı da, Bəsirçay dövlət təbiət qoruğunda da, ekoloji terror həyata keçirib. Bu 30 il müddətində demək olar ki, bu ərazilərdən, bu təbii sərvətlərdən istifadə etmək əvəzinə yalnız məhv eləyib. Bilirsiniz, burada mən bu reallıqdır ki, məsələnin mahiyyəti ondan ibarətdir ki, Ermənistan heç bir rayonu vermək istəmirdi. Bu bir mənalı. Xüsusilə də Laçın Kəlbəcər məsələsində konkret bir mövqə var idi. Amma eyni zamanda da onlar inanmırdılar ki, Azərbaycan bundan barışacaq. Yəni, bunlar öz işlərini həyata keçirirdilər, dağıdırdılar. Amma eyni zamanda da müəyyən demək onların çətinlikləri var idi. Məsələn, mən sizə bir məsələni deyim. Son illər Qarabağda onlar artıq ciddi layihələrə başlamışdılar. Diasporanın köməkliyi ilə. Məsələn, o Cəbrayılın, o cənab prezidentin də olduğu Gəyəm düzü, Sultanlı kəndi, o ərazilər, ümumiyyətlə o ətraf orada Gəyəm düzü də yerləşir, ən mümbüt ərazilərdir. Son illər ümumiyyətlə, məsələn, Cəbrayılı da üzüm bağı, nar bağı, heyvə bağı, müxtəlif sok istehsal edən fabriklər falan, bunlar buna başlamışdılar. Amma daxillərində də bir narahatlıq var idi ki, Azərbaycan nə vaxtsa bu öz torpağını azad etmək istiqamətində çalışa bilər. Amma bu məsələyə biz fikir verməliyik ki, Ermənistan bu ərazilərə yalnız bədbəxtlik gətirdi. Siz təsəvvür edin ki, Bəsitçay və o Zəngilandakı qoruq dünyanın nadir qoruqlarından biridir. Yəni, 1974-cü ildə Ulu Öndərin nəzarəti ilə, tapşırığı ilə salınmışdı və orada dünyanın nadir çinarları əkilmişdi. Bu nadir çinarları onlar vəhşicəsinə kəsiblər. Nə qədər bizim ağaclarımızı kəsiblər, nə qədər orada təbiətə ziyan verirlər. Təsəvvür edin ki, işğaldan azad olunan əraziləri təhlil edərkən, kubikləri də aparıblar. Yerdə qalan xırda sıvaq və daşlardır. Yəni, bu qədər barbarcasına, bu qədər vəhşcəsinə, hətta bizim qəbirlərimizi eşəliyib, onların sümiklərini çıxardıblar. Mən Füzulidə şahid oldum onların. Füzulinin, Cəbrayılın özünün,
qızıl axtarırdılar. İndi bəziləri deyir ki, o sümüklərdən tibdə hansı məqsədlənsə istifadə olunur. Yəni bu qədər mənəviyyatsız və ləyaqətsiz bir düşmənlə biz yüzəydi və cənab prezidentin bir xüsusi söylədiyi bir fikir var ki, biz bölgəni vəhşilikdən xilas etdik. Barbarlıqdan xilas etdi. Yəni ermənilərin bu faşizmindən xilas etdi. Yəni bilirik ki, bunlar Gürcüstənə də ərazi iddiası ilə çıxış edirdilər, Türkiyə də qarşı edirdilər. Bu artıq Azərbaycan azad edibdi və bizim bugün qarşımızda mühüm məsələ durur ki, bu əraziləri tez bir zamanda bərpa etmək, ora həyatı qaytarmaq hər birimizin müqəddəs vəzifəmizdir və bugün də cənab prezident bu siyasəti çox uğurla icra edir, yerinə yetirir. Cəmal, düzgün qeyd elədiniz. Növbəti artıq bizim addımlarımız ərazilər minalardan təmizlənəndən sonra dəymiş ziyan qiymətləndiriləcək. Daha sonra böyük infrastruktur layihələr salınacaq. Elə təbiət özü gəlir deməkdir. Məsələn, Şuşada turizm məkanlarının salınması. Necə düşünürsünüz? Turizmdən başqa hansı sahələri orada inkişaf elətdirmək olar? Ümumiyyətlə, bölgənin potensialı çox böyükdür. Bu ərazilər münbüt ərazilərdir. Ümumiyyətlə, mənim fikrimcə Azərbaycan dünyanın cənnət bölgələrindən biridir. İndi biz xaricdən danışırıq, ayrı-ayrı ölkələrdən, amma Azərbaycanın bir çox yerləri çox münbüt, çox su ehtiyatı ilə zəngin, turizm baxımından da bu rayonların hər birinin çox ciddi kənd təsərrüfat potensialı, heyvandarlıq potensialı, üzümçülük burada zamanında olubdur. Əlavə olaraq bu rayonların hamısı bizim qədim abidələrlə zəngindir. Qubatlıda da, Zəngilanda da, Cəbrayılda da, Laçında da qədim Alban məbədləri, qədim məscidlər, tarixi yerlər. Bu baxımdan burada turizm üçün də çox geniş potensial var. Mineral sular, məsələn indi biz Kəlbəcərin isti suyu, digər analoğu, yəni sularla müqayisə edəndə, hətta Karlovaridən də daha güclü su hesab olunur. İndi insanların çoxu axışır oraya gedir. Bugün bizim belə bir imkanımız var. Yəni burada artıq müəyyən layihələr var. Bir müalicə müəssisəsinin yaradılması, otelin dikilməsi, sanatoriyanın işə salınması kimi planlar var. Yəni bu ərazilərin həm turizm potensialı, həm kənd təsərrüfat potensialı, indi cənab prezident o Bəsit çay ərazisində balıqların suya buraxılması, forel balıqları. Görüntülər izləyirik. Yani. Buranın özünün o forel balıqları o bölgədə həm oranı zənginləşdirəcək. İndi biz bilirik ki, ermənilər oranın da bu imkanların tamamilə dağıtmışdılar. Amma artıq layihələrə başlanılıb, su elektrik stansiyasının qurulmasıdır, ağacların əkilməsidir və növbəti günlərdə biz daha yeni layihələrin şahidi olacaq. Cənab prezident özü birbaşa rəhbərliyi ilə bu məsələləri işə salacaq. Gələcək üçün bu ərazilər Azərbaycan iqtisadiyyatına çox böyük töhfələr verəcək. Çox geniş imkanlar. Cəmal, kənd təsərrüfatı hansı ki istifadə olunmamış ərazilərdir, torpaqlardır. Biz oradan sizin də qeyd etdiyiniz kimi münbit torpaqlardır. Yaxşı gəlir götürmək olar məsələn. O da öz töhfəsini verəcək mi kənd təsərrüfatı? Əlbəttə ki, Ermənistan ümumiyyətlə İndi bu dəqiqə çox acı vəziyyətdədir. Ermənistan taxıl, buğda ehtiyatının 25%-i Qarabağdan təmin olunurdu. Yəni, Ermənistan həm özünün taxıl ehtiyatı, həm özünün elektrik ehtiyacını, bir çox kənd təsərrüfatı ehtiyacını Qarabağdan ödüyürdü. Yəni, bu bir mənalı olaraq. Bu da nə ilə bağlıdır? Kənd təsərrüfatı üçün ən çox nə lazımdır? Münbit torpaq, bu var. Yəni, ərazilərdə bunun üçün geniş imkan var. İkinci, su ehtiyatları kifayət qədər var. Yəni, əkin, biçin üçün bu ehtiyatlar var. Və bir də dövlətin özünün qətiyyətli siyasəti var. Biz artıq burada kənd təsərrüfatı layihələrinə başlamışıq. Bilirsiniz ki, Ağdamda müəyyən addımlar atılır. Cəbrayılda artıq atıldı və əkin işlərinə başlanılıb. İndi zaman-zaman bu barədə ictimaiyyətə məlumat verilir. Yəni, kənd təsərrüfatı baxımından buranın torpaqları qızıldı, həm də heyvandarlıq baxımına. Buranın çox güclü bu ərazilərin üzümçülük ənənəsi olubdur, pambıqçılıq ənənəsi olubdur. Burada kənd təsərrüfatının inkişafı üçün bizim çox böyük perspektivlərimiz və imkanlarımız var. Bəli, düzgün qeyd etdiniz. Cəmi, bu arada istəyərdim Zəngilan rayonundan Müdafiə Nazirliyi Babaylı kəndindən görüntülər yayımlayıb. Gəlin o görüntüləri izləyək.
Daha sonra devam edelim. Viran qoyulub, daşı daş üstündə qoyulmayıb. Bəli, siz o baxdıqca yenə də mən cənab prezidentdən bir sitat gətirmək istəyirəm. Yəni baxın biz necə bir düşmənlə üz-üzə qalmışıq. Bu düşmən soyqırımı törətdi. Xocalıda faciə törətdi. Xocalı kimi irili, xırdalı bir çox faciələr törədi. Nə qədər bizim insanlarımızı qətlə yetirib. Bununla kifayətlənməyib, bizim ölülərimizi qəbirdən çıxardı. Onların qəbirlərini işələyib. Yəni, sən nə qədər mənəviyyatsız bir millət xalqı olasan ki, ölülərə də əl uzadasan və onların sümüyün torpaqdan çıxardıb ortalığa tökəsən və ya ora bu daşları, zibilləri atasan. Eyni zamanda evlərin hər bir şeyini dağıdıblar. Məsələn, o ərazilərdə insanlar köçəndə, məsələn, biz evimizdən bir an içində köçdük. Yəni, xəbər gəldi ki, ermənilər Cəbrayılı işğal ediblər. Bizim həm rayon mərkəzində evimiz vardı, həm də kənddə evimiz vardı. Biz evdən heç nə götürə bilmədik. Yəni, evdə məişət texnikası, qablar, paltarlar, çox şey qaldı. Əksər insanlar da belə hər şeyi qoyub çıxdılar. Amma biz bugün gəlib görürük ki, daşı da, divarı da, hər bir şeyi söküb aparıblar. Heç bir şey qoymayıblar. Bilsiniz, adi yerdə turbalar olurdu, azbest turbalar su üçün. Onları da çıxardıb aparıblar. Yəni, 50 qəpik 1 manata dəyarı olan, qiyməti olan əşyaları da yerdən, turbaları, o sistemlərin hamısını çıxardıb aparıb satıblar. Və bu millətin nə qədər mənəviyyatsız, ləyaqətsiz olduğunu göstərir. Və burada bu addımın atılmasında cənab prezident bu məsələyə toxundu. Məsələn, əksəriyyəti düşündürür ki, nə üçün bu maşdabda vəhşilik törədilib? Yəni, ermənilər, siz təsəvvür edin ki, çox böyük bir miqyasda təxribat törədilir. Məsələn, Cəbrayılın 92 kəndi var, 4 qəsəbəsi var, 1 rayon mərkəzi var, hamısı yerlə yeksandır. Eyni qaydada Zəngilən, Füzuli, Ağdam tamamilə yerlə bir şumlanıb. Bunlar o öz ağılları ilə bunu edirdilər ki, Azərbaycanlılar heç zaman ora qayıtmasınlar. Biz gedək, görək ki, dağıdılıb, bir də ora qayıtmıyor. Yalnız hərbi məqsədlər üçün istifadə olunur. Hərbi məqsədlər üçün istifadə olunur. Poligon kimi istifadə olunur. Poligon kimi istifadə olunur və ən pis tərəfi də odur ki, indi mən dünən bir nəfərlə söhbət edirəm, bəzən 1-2 kvadratlıq yerdə 5 dənə, 6 dənə mina bastırıblar. Halbuki o qədər minaya ehtiyacı yoxdur. Yəni, biz indi təəssüf hissi ilə hələ də o minaların tamamilə məhvi istiqamətində çatdırmırıq. Baxmayaraq ki, bizim mina təmizləmə agentliyi Türkiyədən, Rusiyadan bunlar o qədər ora mina bastırıblar ki, sayı hesabı yoxdur. Ermənistanda da vermirlər. Vermirlər, bəli, Ermənistanda mina istehsal edən zavod var. O zavoddan istehsal edib, milyonlarla pul xərcləyib, hər yeri minalayıblar. İndi elə yerlər var ki, indi biz 2 gündən, 3 gündən bir görürük ki, bizim ya hərbiçimiz, ya da vətəndaşımız miniyə düşüb. İndi onların eləsi var ki, tapmaq da çətindir, onların kapron olanları var, bəzilərin tutaq ki, daha geniş bir ərazilərdə, təməz xəttində bir müddət bizə vaxt lazımdır ki, bunlar edə. Və bu baxımdan da törədilən bu vəhşiliyin miqyası həddindən artıq yüksəkdir. Cəmiyyəm, deyir, düşmən olanda da bir ləyaqətli düşməndən olur. Çox təəssüflər olsun ki, biz 30 il çox acımasız bir düşməndən üzbəyüz olmuşuq.
Minnettarıq sizə Ümmüm. Təşəkkür edirik. Studiyamıza gəldi, suallarımızı cavablandırdınız. İstənilən halda biz yenidən işğaldan azad olunan ərazilərimizə qayıdacaq. Yeni həyat gətiriləcək. Bir mənalı. İnfrastruktur layihələr həyata keçiriləcək. Ağıllı şəhərlər, ağıllı kəndlər qurulacaq. Təşəkkür edirik sizə. Sağ olun. Bəli, dəyərli izləyicilərimiz. Bugünlük bizdən bu qədər. Sağ olun, salamat qalın.